Mən Kərim Oğluğa İbrahim Xəlloğlu, Samurqayın Ziyadlı kəndində yaşayıram, ailəliyəm, 6 yaşında bir oğlan evladım var, özüm də tikintidə və başqa-başqa yerlərdə sığortasız fəaliyyət işləyirəm. Azərqazın və Azərişığın sağaz quraşdırılması ilə bağlı qoyduqları qanunlar və rüsumlar məni və ailəmi 10 aydan artıqdır ki, natamam evdə qazsız, işıqsız yaşamağa vadar edib. Azərişığın sağaz quraşdırılmasının 15 metr məsafənin simetra dəyəri 210 manat 43 qəpik təşkil edir. Azərqazın isə Azərqazın podraşçı təşkilatı ilə bağladığım müqavilə əsasında 300 metr məsafənin qaz xəttinin çəkilməsi və layihəsi hamısını öz vəsaitimlə ödəməliyəm. Bu da 2000 manat məbləğində pul edir. Samux rayonundan olan Nuqay Kərimov yaşadığı evinə qaz və işıq sayğacı quraşdırmaq istəyir. Lakin aidiyyatı qurumların müvafiq olaraq sayğacların quraşdırılması üçün ondan pul tələb etdiklərini bildirir. İstənilən məbləğin həddindən artıq çox olduğunu deyən şikayətçi pulu ödəyə bilmədiyindən evinə qaz və işıq sayğaclarının quraşdırılmasının 10 aydan artıqdır ki, yubadıldığını deyir. Günəmuz fəhlə işlədiyini bildirən Nuqay Kərimov qazandığı pulun ailəsinin dolanışığına, yoldaşının müalicəsinə, yoxsa adı pulsuz olub özü pullu olan sayğacların quraşdırılmasına mı verməli olduğunu sual edir. Günü 10 manata işləyən fəhləyəm. Elə günlər olur ki, heç aylarla iş tapa bilmirəm. Mən indi fəhləçiliklə ailəmi dolandırım? Ərzaq mağazinində olan borcumu mu verim? Yoldaşımın iynə dərmanını müalicəsini elətdirib, cərrahi əməliyyatımı elətdirim? Yoxsa Azərqazın və Azərişığın qoyduqları resimlərimi ödəyim? Azərbaycan kanallarında Azərişığın, Azərqazın və ekspertləri qeyd edir ki, əhaliyə sağaz quraşdırılması pulsuzdur, qeyri-əhaliyə pulludur. Və sevindim, müraciət elədim həmin şirkətlərə və bildirdim ki, sağazlar pulsuzdur quraşdırılması. Onlar da mənə deyir ki, sayğacın özü pulsuzdur, layihəsi pulludur. Demək, şirkətin layihəsinin pulu mənim evimin layihəsinin dövlət resimundan dəfələrlə artıqdır. Bunların qoyduqları qanun artıq Respublikada vətəndaşlıq seçkisinə gətirib çıxardır. Kimin pulu var, sayğac quraşdırıb enerjidən istifadə edə bilər, kimin pulu yoxdur, məni kimi təmas xəttində düşmənlə üz-üzə qulluq edib, sonra da qazsız-işıqsız yaşamalıdır. Üzləşdiyi problemlə əlaqədar sosial yardım ala bilmək üçün müraciət edə bilmədiyini də söyləyən şikayətçi, bununla əlaqədar müxtəlif qurumlara göndərdiyi məktublara bugünə dək cavab almadığını deyir və kömək istəyir. Qaz və işıq sayğacılarım olmadığı üçün az təminatlı ailələr üçün ünvanlı sosial yardımın elektron ərizəsini doldura bilmirəm. Azərbaycan Konstitusiyasının 16-cı maddənin 1-ci bəndinə əsaslanaraq Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiə Naziri cənab Səlim Müslümova və Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti Mehriban xanım Əliyevaya, Azərbaycan Respublikasının prezident yanında apellyasiya şurasına Azərpoçt vasitəsilə məktublarımı yolladım. Bu günə qədər də məktubların cavablarını ala bilməmişəm. Görünür ki, məktublar həmin şəxslərə verilməyib. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev dəfələrlə vurğulayır ki, mən xalqın birinci xidmətçisiyəm. Görünür ki, bu şirkətlər xalqa heç xidmət etmək fikrində də deyirlər. Ancaq bunların xidməti istifadə elədiyi enerjinin bildirişini verib və onu ödətdirməyə tələb edirlər. Azərbaycan kanallarında danışılır ki, Azərbaycan nefti dünya birjalarında birinci yerdədir. Amma bugün vətəndaş qazsız, işıqsız yaşayır. İndi mənə deyin görün, mən gələcəyin 6 yaşlı əsgərini hansı ruhla böyüdüm? Mən bir Azərbaycan Respublikasının vətəndaşı olaraq, mən dövlətimizdən kömək istəyirəm. Xahiş edirəm, mənə kömək edin.